Məmmədovrəvan İntiqamoğlu 17 fevral 1998-ci ildə Cəlləbat rayonunun Novruzallı kəndində anadan olub. O, 2009-cu ildə Novruzallı kənd İbtida məktəbini, 2014-cü ildə isə Boyxanlı kənd Tam Orta məktəbini bitirib. Rəvan 9 aprel 2016-cı ildə hərbi xidmətə gedib. Əsgəri borcun cəbhənin ön xəttində yerinə yetirdikdən sonra 2017-ci il oktyabr ayının 10-unda ehtiyata buraxılıb. Böyük vətən müharibəsi ərəfəsi elan olunandan səfərbərliyə Məmmədovrəvan İntiqamoğlu da döyüş hazırlığında iştirak edib. O, 27 sentyabr 2020-ci ildə başından müharibənin ilk günündən düşmənlərə qarşı vuruşub. Rəvan torpaqlarımızın erməni qəsbkarlarından geri alınması uğruna gedən 2-ci Qarabağ savaşında son damla qanına qədər döyüşərək şücaət göstərib. Məmmədov Rəvan İntiqamoğlu Füzuli rayonunun Qarxanbəyli kəndində gedən qızğın vuruşmada 2020-ci il oktyabrın 4-də qəhrəmancasına şəhid olub, ölməzliyə qovuşub. O, ölümündən sonra prezidentin müvafiq sərəncamlarına əsasən vətən uğrunda Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif edilib.